İndi avtomobilimizi maili şəkildə dayandırmağı öyrəndik. Buyur, avtomobili saxla. Bu qədər yox qızım. Dinlə məni. Bax, əyləci burax. Göstərim sənə. Əyləci burax. Maşının dayanması üçün mən bunu söz olaraq sənə izah eləmişdim. İndi praktika olaraq izah eləyirəm də, tətbiq edirik. Maşının dayanması üçün əyləc pedalını, yəni bax, tormuz pedalını göstərirəm, bax. Belə basmaq olmaz. Yaxud da maşın dayanana qədər basmaq olmaz. Bax, maşın gedir. Tormuzu bir damcı basırıq, gözləyirik. Bax, artığını basmıram da düzü. Maşın yavaşca dayandı. Amma necə? Maili şəkildə plavlı. Hələ bax ayağımın altında. Gör nə qədər ehtiyat var. Bu qədərini basmağa lüzum yox. Yaxşı. İndi əyləci burax. Buyur. Birazca maili şəkildə saxla maşını. Əhsən. Bax belə.